Qəbələdə ölümlə nəticələnən dəhşətli yol qəzası baş verib. Qafqaz İnfo'nun məlumatına görə hadisə yanvarın 14-də Seyidlər yaşayış məntəqəsində qeydə alınıb. Belə ki, VAZ-21015 markalı avtomobillə Mercedes Vito'nun toqquşması nəticəsində VAZ-21015'in sürücüsü, 2000-ci il təvəllüdlü Şərifov Səfər Sərvanoğlu bədən xəsarətləri alıb. Onu dərhal Bakıya xəstəxanaya gətiriblər, lakin xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Səfər Şərifov Qəbələ rayon polis şöbəsinin əməkdaşıdır. 22 yaşlı polis sercantı rayonun Cığatelli kəndindəndir. Allah rəhmət eləsin.